Hazırda nə baş verir burada? Mən Qarabağ qaziləri mənə zəng etdi ki, İfadə xanım, tez özünüzü bura çatırın, Respublika Qaçqın Komun qarşısına bir qadın, 5 uşaq, 5-i də oğlan uşağı olmaqla atdılar, getdilər. Mən də təcili gəldim bura və qadın öz uşaqlarını atıb gedib bura. Və buradan öyrəndiyim səbəb deyir ki, dəfələrlə, bunlar elə bir yerdə yaşayırlar, uşaq deyir ki, harada yaşayırsınız mənim oğlum? Evinizdə nə var deyirdin? Deyirdi, ilan var evimizdə deyir. Yarımçıq göz xəstəxanasının yanında yaşayır. Yarımçıq göz xəstəxanasının yanında yaşayırlar, evlərindən ilan çıxır dəfələrlə və anadan dəfələrlə gəlib Rövşən müəllimin qəbuluna düşməyə cəhd edir. Rövşən müəllim qəbul etmir, Respublika Qaçqın Komun işçiləri onları qovurlar və belə olan təqdirdə ana 5 oğlanı, 5 əskəri atır Respublika Qaçqın Komun demək olar ki, üstünə çıxır gedir. Biz gecə yatanda anam növbət tutur ki, birdən bizi ilan çalar. Biz gecə yatanda anam növbət tutur ki, birdən bizi ilan çalar.